Hamınıza salam dostlar. Bugün 6-cı sinif riyaziyyat kitabından Sayılar Olimpiyada hazırlıq vəsiyyətindən 40-cı və 60-cı sualların izahını eləyəcəyik. Birinci sual 40-cı sual deyir ki, ABC bərabərlərini üstümüzə vermişdir. AB və AC bir-birinə bərabər deyilsə, D AC 150 olarsa ACB-ni tapın. Əgər burası 150-dirsə, burası 30 olacaq. 30 olacaq. Çünki niyə 30 olacaq? Çünki belə bu iki kəsişmə həmişə 180 olur. Burası 150-sə, burası 30 olacaq. Və deyir ki, bizə deyir ki, bərabərinin üst bucağı verilmişdi. Bərabərinin üst bucağında tərəflərin birisi 180-dir. Burası 30-dursa, 180-dən 30 çıxanda 150 olur. Onu da 2-yə böləndə 75 cavab A bəndidir. 41-ci sualda deyir ki, ADC və DCB bərabər yəni üst bucaqlardır. AD bərabərdir DC, bərabərdir CB edirsə, DBC-ni tapın. DBC 70 olarsa, ACD-ni tapın. Burada 70-i vuracaq 2-yə. Sonra 180-dən 140 sayacaq, alınacaq 40. 40-ı 2-yə vuracaq 80. Sonra isə 180-dən 80 çıxacaq 100. 180-dən çıxacaq 80 bərabərdir 100. 100-ə böləcək 2-yə. Bu da bərabər olacaq 50. Birinci sualın cavabı B variantıdır. 42-ci suala keçək. 42-ci sualda deyir ki, ABC üçbucağının A və B tərəflərinin cəmi 25 sm. BC tərəflərinin cəmi 32 sm. AC tərəflərinin cəmi 35 sm olsa, bu üçbucağın perimetrini tapın. Birinci bunların hamısını toplayacağıq. 25 üstə gələk. 32 üstə gələk 35. Bunların cəmi bizə verəcək 92. Bundan sonra isə bu bizə deyir ki, 2 dənə, yəni AB tərəflərinin. Buna görə də bunu da 92-ni də 2-yə böləndə cavab alınacaq 46. Cavab B variantı. 43-cü sualda deyir ki, tərəflərinin biri 8 sm, digəri 10 sm olan üçbucağın perimetri ən çox neçə ola bilər? Burada biz belə eləyəcəyik. Onu vuracağıq 2-yə. Bərabərdir 20. Sonra isə 20-nin üstə gələcək 8. Çünki bunun 2 dənə, yəni bizdə keçən dəfə dedik ki, əgər məsələn 8 ilə 10 verilirsə, bunun böyük tərəfi həmişə 2 dənə olur. Həmişə 2 dənə olur. Yəni belə misallarda belədir. Məsələn, deyirəm ki 11 ilə 13. Burada 13-ü 2-yə vurub, sonra isə 11 gələcək. Çünki böyük tərəf götürürük həmişə. 2-yə vururuq. Qayda belədir. 20 üstə 8 gələndə bu da eləyəcək 28. Cavab B variantı. 44-cü sual. Bərabər tərəfli üçbucağın bir tərəfi 2x plus 3 santimdir. Bu üçbucağın perimetri 87 santim olarsa x'i tapın. Biz bunun şey kimi eləyəcəyik. X'ləri bir yana dəqiqət eləyəcək. Bunu vuracaq, bunu vuracaq. Oradan. Tapın. Burada mürtəzə. 2x vuracağıq. Üstə gələcək 3-ə. Bu da eləyəcək bizə. Sonra toplayandan sonra bunu vuracağıq 3-ə. Çünki bunun bizə bir tərəfini verir. Bərabər yəni bizə isə bərabər tərəfi verir. Yəni bərabər tərəfi uzatdıq. Üçün əgər bərabər üçün 3-ə vuracağıq. Buna görə də 3-ə vuracağıq. Bunun da cavabı dəqiqə 6. X plus 9 olacaq.
İndi biz bunu tapdıq. Bundan sonra isə bizə bunu tənliyi tapmaq düşəcək. 6x plus 9 bərabər 87 olarsa, indi bu 6x bərabərdir 87 çıxılsın 9 aşağı 6x bərabərdir 78'dirsə, x'imiz də bərabərdir 13'e. 44. sualın cavabı da B variantıdır. 45. suala keçdik. Deyir ki, burada nə deyir? A tərəfi B'dən böyükdür. B tərəfləri isə bərabərdirsə, burada elə çətin şey yoxdur. Yəni C ilə B bərabərdir. Burada yerlərini dəyişirlərdir. Burada nə çətin bir şey var ki. Üçbucağın bu da saxtasın. Üçbucağın daxili bucaqlarından bir digər ikisi cəmlə bədir. Bu üçbucağı tapan elə 46 variantıdır. Çünki üçbucaq bütün hər yeri 60 olacaqdır. Çox sadədir. Verilmiş bərabərinin ABC üçbucağın perimetri 92 cm-dirsə, x-i tapın. Burada 4x dəqiq material. Oldu. 8x plus 2. Sonra isə biz bunu tapdıqda biz deyək ki, həmişə böyük tərəfi götürürük. Bizə isə bu aşağı hissə qalır. Bu da bununla 3x üstəlik 2. Tekrar bərabərdir 11x 11x plus 4. Biz bunu tapdıq. Bizə isə deyir ki, 92 indi artıq tənliyimizi qurduq. Tənliyi də tapmaq lazım gəlir. 11x bərabərdir 92-dən 4 çıxanda 88 eləyir. X-imiz də bərabər x-imiz də bərabərdir 8-ə, çünki 88-i 11-ə böləndə 8 düşür. 47-ci sual cavabı da C variantıdır. 48-ci sual. Verilmiş üçbucağa əsasən x-i tapın. Burada belə eləyəcəyik. Birinci burada 30 veribsə, bu 30'u vuracaq 2-yə. 60. Sonra 180-dən, yəni bu hissəni tapmaq lazımdır bizə. 180-dən də çıxacaq 60-ını. 120. Sonra isə burada, indi biz burası artıq 120-dirsə, artıq bu x-dən işimiz olacaq. 7x üstə gələk 5x bərabərdir 12x. Biz artıq tənliyi qurduq. Bundan sonra da tənliyi tapmaq qalır. X-imiz də bərabərdir. Elə ehtiyac yoxdur 10. Bir də asla bu tənliyi eləməyə bilirik. Tabii bir də uzun uzatmaq lazım deyil. 49-cu sual. Verilmişdir. Dəftərdən bax, kitabdan baxım görünür. Verilmiş üçbucağa əsasən x-i tapın. Çox şey bir sual. İndi. Birinci mötərizəni açacağıq. 3x plus orada da 5. Aha. Sonra yəni mötərizəmizin 2x plus 7. Aha. Bunun da bərabərində 5x 12 olacaq. Daha biz tənliyimizi qurmadıq hələ. Dəqiqə bu tərəfdə var. Tənliyi qurmuşuq da. Dəqiqə bunu indirək. 5x plus 12 bərabərdir 6x plus 11. Bunlar da bir-birinə x'imiz də 6x 5x'in yanında keçirəndə x olur.
12'ni də 11 bura keçirəndə olur 11. Yəni x bərabərdir 11'ə. Niyə belə oldu? Mən orada yapdım. Burada mən niyə 11 yazmışam? Ne demişiz? Biz burada da böyle çeviren zamanı x'imiz de beraber olur 11'e. Əllinci sual. Təfəzzül unutulan ədəd və perimetri 9 olan neçə uzaqlı, fərqli uzaqlı qurmaq olar? Qıraq da. Bəli, 2 belə qur, 1 sonra 4-4-1 qurmaq olar. Bir də uzun çəkmək istəmirəm. 3-3-3 qoya bilmərik. Çünki deyək ki, uzunun fərqli, yəni deyək fərqli olsun. Bir də 6-2-1 qoya bilər. Yəni 9'un bunlar cəmləri, yəni toplananda bunlar alınır C bəndi. 51-ci sualda elədi. Bunu demir, ehtiyac yoxdur, da bildiniz. Bunu şərhlərdə özünüz yazın. Gel. Olmadı. Şarjlar da yazın. 42. sual. 52 neydi? Verilmiş figurda ACD nöqtələri eyni düşxət üzərindədir. ABC bərabərdir 72, BAC 63, DEC 37 olarsa BCE-ni neçədir? Burada belə yazılır. 70 bütün ədədləri toplayacağıq. 37 size bir dəqiqə cavab neçə alınır? Yox, bütün ədədləri toplayacağıq. Belə bu üçün toplayacağıq hələ. Tamam. 35 beraber değil 80 çıxılsın 135. Bu da bize edir 45. Ha, sonra 45'i 2'ye vuracağıq 90, 90'dan da 37 çıxacaq. Çünki bu hissəni tapmaq üçün, yəni DEC'nin bu hissəsini tapmaq üçün o da bize eləyəcək 37. Bu da bize eləyəcək 53. Aha. Bu 45 ilə də bu 53 toplayacağıq. 45. Bu da bizə bərabərdir 98. İndi bir şeysini tamamlamaq üçün də 180'dan çıxsan 98'ini bərabərdir 82. Düz yedirmişəm də mən niyə 3 saat oynayıb burada oturmuşum? Tüm fikrim geldi. Əllisin sual. Şəklə əsasən AB'nə A bucağını tapın. İndi burada A bucağını tapmaq üçünsə burası 40'sa bu hissə də 40 olacaq. Bura 70'dirsə burada 70 olacaq. Cevap yəni çox sadə bir sual. Çünki hamısı qonşu, bura qonşu. Baxın dostlar, burası 40'sa 180'dən 40 çıxanda 140 eləcək. Bu 2'ye də 70 olacaq. Yəni bu asan sual idi. Heç fikirləşməyə ehtiyac yoxdur. 54-cü sual. Verilənlərə əsasən x'i tapın. Verilənlərə əsasən x. Nə veribsən ki, nə tapaq? Evet, 390'dan içeriden soracaqsınız. Deyək ki
150, 150, 75. Burada 75 olsa 14, 14. Ay, bunu telezim. Dersen neticeledik bunu. Aha tapdım. 180 üstə 30. Bərabərdir 210. 210 da böləcəyik 2-yə. Bu da bərabərdir dostlar 105. Bu da sizə yıxılmışdım. 54-cü sual cavabı da A variantıdır. 55-ci sual. Şəkildə əsasən x-i tapın. Burada bize 65 verir. Bu 50 ise burası bu hisselerimiz olacak. Bir dakika. Burası olacak 65. Bir dakika. Burası 65 olacak. Burası 65 olacak. Orası 65 ise hesaplamak için 65'e vuracak. Harika. 65'e vuracak. 2'ye. 130. Burada ise 2x plus 3x var. 2x üstə gəlir 3x bərabərdir 5x. Tənliyi qurduq. Bundan sonrasında tapmaq lazımdır. 60. Ben 130'a vurdum. Ben niye bunu edirəm? Başım çıxmadı. Altmış 65'e hiç vurma ehtiyac yoktu dostlar. Burada ben seçtim. 5x dese bu da 65'i de 5'e bölen zamanı 15 edir C variantı. C. 56. sual. Klik klik klik. A, B, C ve E, C'dir. Beraberiniz bize ara verilmiştir. A, B, A, C 40 ise C, E, C 60 olarsa A, C'ni tapan. Burası 40 ise burası 170 olacak. Burası 70 olacak. Bundan sonra burası 72 olacak. Çünkü burası 36, 100 sesinden 36 çıkanda 154 olacak. Onda 72 70'i bölüştü. Burası 70 olacak. 72. Ne diyor bura? ACN'i tapın. Ne var diyor? Ay sağ ol. Bu ikisi seni toplayacağız dostlar. 70 sürüyle 72 beraberdir 142. Bu da beraberdir 180 96 80 142. Bu da beraberdir bize verecek 38 cevap. 57. sual. Şəkildə əsasən x tərəfin ala biləcəyi tam qiymətdən cəmini tapın. Burası biraz yer lazım. Burası idare eder. Aha, burada 7 çıxılsın 4. Bunu zannet edəcək. Nəsə bərabər də qoyuram əvvəliyinə. Çünki kompüterdə bir şey yox. 3x bu da 7 plus 4
Buralara böyük, beraber olan yerler böyükdür. Kiçik işareler var dostlar oraları. Kompüterde onlar olmadığı için. Neydi? 3x burada olacak. Beraberdir 11'e. Aha. Burada ise 4'ten 5'e 4'ten 10'a kimi ədədlərin cəmi var. Bu da mən sizə deyim, bir də ehtiyac olsun məncə də. Yazıqdadır. 4 plus 5 plus 6 plus 7 plus 8 plus 9 doğru çıxdı. Hara qaçdım? 4 plus 5. Niye yazmıyor rəqəmi? Plus 5 sabır. Plus 5 plus 6 7 plus 8 plus 9 plus 10. Burası eləyəcək. Ya 49 olacaq. Bu da sizə eləyəcək. B variantı. Çəkin sual şəklə görə x tərəfini ala biləcək tam qiymətdən cəmin tapın. Modulda A B kiçikdir modulda AC-dən, yəni burada mənfi ədəd alması imkanı yoxdur. Orada 9 4 ise 8 6 7 olacaq. Bu da burası 13 olacaq. Nasıl diyeyim? Burada dostlar aynen B beraberdirsə 9 4 13 Dostlar ben 8 6 7 koyacağız. 8 plus 6 plus 7 bu da beraberdir 21'e 8 plus 6 plus 7 beraberdir 21'e. Bu da size eləyəcək A variantı. 59'un sol tərəfdən bir santimdə olsa bilməz. Burada belə eləyəcək. D variantı ola bilməz. Çünki 6 9 15 olacaq. Bu da 6'dan kiçik ədəd ola bilmədiyi üçün D variantıdır. 60'ın sonra üst buzdan tərəfləri ola bilməz. 60'ın solda bu ikisinin cəmi bu ikisinin cəmi bundan böyük olmalıdır hamısında. Bu da bunda böyükdür, burada da böyükdür. C variantında kiçikdir. 40'dan 60'a qədər olan suallarımızın hamısını izah edik dostlar. Bugünlük bu qədər. Gələn səfər isə 61'dən 80'ə qədər olan sualların izahını eləyəcəyik. Kanala abunə olub like atmayı da unutmayın. Sağ olun. Gələcək səfərdə görüşərik.